Mən Abdüşov Elvin Rafət oğlu Cəlilabad rayonu Alar kəndi qeydiyyat. Mənim əlimdə xəstəlik haqqında şəhadətnaməm, travma haqqında arayışım, Lənkəran psixiatriya xəstəxanasından sənətim, Maşdağa psixiatriya xəstəxanasından sənətim ola ola Əlillərin Bərpa Mərkəzi, Sosial Müdafiə Nazirliyi mənə deyir ki, sənin əlliyin təyin olunur, diyabınız əllik təyin etmir. Mən burdan Cənab Prezidentə səslənirəm, Mehriban xanıma səslənirəm, aidiyyəti orqanlara səslənirəm. Sizdən xahiş edirəm, mənim halımı görürsün. Xahiş edirəm ki, mənə köməklik göstərəsin. Mən hara gedirəm, məni yola verib göndərirəm. Sadəcə olaraq. Başqa mənə heç bir köməkliyə etmirlər. Mənə professorun da verdiyi diaqnozda mənə əlillik təyin oldu. Mənim vəziyyətim budur. Sizdən xahiş edirəm, cənab prezident. Sizdən xahiş edirəm, çox xahiş edirəm ki, mənə köməklik göstərəsiniz. Mənim başqa yolum yoxdur. Mənim əlilliyimə vurmuşam.